Xəbər verdiyimiz kimi, ötən gün kriminal avtoritet Lotu Qülü ləqəbi ilə tanınan Nadir Səlifov Antalya'da Dostluqxan Əhmədlinin niski tərəfindən öldürüldü. Big Az xəbər verir ki, müğənni Afaq Aslan dostu Lotu Qülü haqqında Instagram hesabında yazıb, o Qülünün fotosunu paylaşarak çox insana qardaş və dost oldu. Kimlərin əlindən tutdu. Amma həyat onu dost əli ilə zalımcasına vurdu. Allah rəhmət eləsin. Bilənlər bilir onun ürəyini. Allah günahlarını bağışlasın. Sözlərini yazın.